Bakı şəhəri, Binəqədi rayonu ərazisində yerləşən Biləcəli qəsəbəsində bir qrup sakin yollarının bərbad vəziyyətdə olmasından şikayətçidir. Söhbət Binəqədi şosse-si, 2-ci döngə yolu, 314 nömrəli məktəbin arxasındakı yoldan gedir. Bu barədə qalanus.com-un qaynar xəttinə sakinlər müraciət ediblər. Onların sözlərinə görə yolun bərbad vəziyyətdə olması nə böyüklərin gündəlik işə gedib gəlməsinə, nə də az yaşlıların məktəbə rahat yollanmasına imkan verir. Acınacaqlı yolun təmirilə bağlı həm binədəki rayon icra hakimiyyəti, həm də avtomobil yolları dövlət agentliyinə müraciət edilsədə, qurumlar problemi həll etmək əvəzinə onu bir-birinə yənləndirir.